Bugün Nigar xanıma kor terapiya tətbiq edirik və birinci prosedurumuz da kor terapiya göstərək. Görürsünüz, estetik bölümdən kor terapiyanı seçdik. Kor terapiya nə edir? Kor terapiya eyni zamanda həm çanaq dibi əzələlərini, həm sakral sinirləri neyromodulyasiya edir, həm çanaq dibi əzələlərini bərk edir 36 min dəfə hər seansda və eyni anda bu gördüyümüz datçiklə, applikatorla qarnın pres əzələlərini yığacağıq, məşq etdirəcəyik ki, qarnın pres əzələləri möhkəmlənsin, güclənsin və tam düzlənsin. Fitness zallarında bu qədər çanaq tipi əzələləri məşq mümkün deyil, əziz xanımlar. Çünki bu insan gücü daxilində olacaq bir durum deyil. Ki hansı ki bunu bizim maqnit stimulyator cihazımız edir, Tesla cihazı. Yalnız bizim mərkəzdə.